Dillərlə insanı heyran edən, könülləri oxşayan, şirin səsli xanəndə Ramiz Hacıyev. Ömrünün 40 ildən çoxunu muğam və xalq mahnılarımızın təbliğinə həsr edən sənətkar. Ecazkar, dəyişməz səsə malik olan klassik muğamlarla yanaşı xalq və bəstəkar mahnılarına geniş yer verən bir insan. Sevgi elime könül açtım, sevgi elime könül açtım, eritti bir ilde beni, eritti bir ilde beni. Derde elimden beme kaçtım, derde elimden beme kaçtım, uyak dardı dilde beni. Uyak dardı dilde beni. Korkuyorum duyar ehli danam, varam ona şana şana. Uşaqlığımdan Ramiz Hacıyevin pərəstişkarı olmuşam. Yaşa doldukça onun sənətinə də, şəxsiyyətinə də böyük hörmətim olub. Sonralar şəxsi münasibətimiz yaranmışdı. Dünyasını dəyişəndən sonra Ramiz Hacıyev sənətini yaşatmaq arzusu ilə qərara gəldim ki, onun haqqında bir sənətli film çəkim. Uzun illər qəlbimdə gəzdirdiyim bu arzuya nəhayət ki, çatdım. Və film artıq sizin ixtiyarınızdadır. Əziz tamaşaçılar, bu filmin ərsiyə gəlməsində mənə dəstək olan bütün xeyirxah insanlara öz minnətdarlığımı bildirirəm. Ramiz Hacıyev 1936-cı ildə Ağdaş rayonunda xanəndə ailəsində anadan olmuşdu. Atası Veys Hacıyev Şirvan mahalının məşhur xanəndələrindən biridir. Cavan vaxtlarında Azərbaycan Dövlət Filarmoniyasında konsertlər vermiş, muğam həvəskarlarının rəğbətini qazanmışdı. Veys kişi hiss edəndə ki, oğlunun bu sənətə meyli var, xanəndəlik çətin və məsuliyyətli işdir oğul, özünə başqa bir sənət tap, deyə təkidlə məsləhət verdi. Onun gənclik illərində orta məktəbdə oxuyan vaxtlar idi, sənətə təzə-təzə gedirdi. Deməli, atamın yanında gedirdi toylara. Atamın yanında məsələn oxuyanda toylarda atam onu qoruyurdu həmişə, saxlayırdı, qoymurdu. Necə deyərlər, belə muğamın, oxumağın dərin yerlərinə getməyə qoymurdu. Gəlirlər, deyirlərdi atama ki, siz niyə onu qoymursunuz oxumağa? Deyirdi, ay oğul, hələ onun gələcəyi var. İndidən onu elə dərinliklərə gücə salmaq olmaz. Atasının, əmisinin ifa etdikləri muğamlar, xalq mahnıları balaca Ramizi elə ofsunlamışdı ki, onu bu yoldan döndərmək mümkün deyildi. Ağdaş Mədəniyyət Evində Əmin Bədii rəhbər işləyirdi. Mən ora tez-tez Mədəniyyət Evinə gedirdim və orada mən birinci Veys dayını görürdüm. Hələ mən Ramiz Hacıyevi tanımırdım. Uşaqlıqda Veys dayını görürdüm. Veys dayı o Mədəniyyət Evinə gəlirdi. Oradan gedəndə deyirlər, bu xanəndə Veys kişidir. Söhbətlər çox olurdu ki, necə Veys dayının evində Seyid Şünüski ağa dəfələrlə qonaq olub və qalıb da ağanı saxlayıb Veys dayı aylarla öz evində. Bu söhbətləri eləyirdi Veys dayı, mən də gənc uşağıdım, eşidirdim. Və bunu niyə demək istəyirəm? Ramiz Hacıyevin bu sənətə gəlməyinin səbəbi elə mənə belə gəlir ki, atası xanəndə olubdu və gözünü açıb atasını görübdü, sənətkarları görübdü və evlərində böyük, nəhəng bir xanəndə Seyid Şünskini görübdü və ondan marağı olub bunun bu sənətə, xanəndəli sənətinə gəlib, düzdür, səs olmalıdır. Allah da səs vermişdir Ramizə. Ramiz
Orta məktəbdə oxuyarkən artıq müğənni kimi tanınırdı. Atası Veys kişi oğluna Şahnaz, Qatar, Segah muğamlarını, bir sıra el mahnılarını, həmçinin qaval çalmağı öyrətmişdi. Mən onun atası ilə yoldaşlıq eləmişəm, Veys kişi ilə rəhmətlik. Xanəndə idi, Zəkvəhnə klasik xanəndələrdən idi. Bir yerdə işləmişik uzun müddət. Onda Ramiz uşaq idi, laf. Kiçik, 10-11 yaşlarında belə. Amma deyirdi ki, abi, bunun uşağın yaxşı səsi var, iyi görəcəm, bu valla oxuyan olacaqdır. Atası deyirdi. Neysə gəldi, belə yetişdi ki, Ramiz artıq həddi buluğa çatdı, başladı oxumağa. Baxdım, gördüm ki, bunun səhvkisi, yolu tamamilə başqadır. Xan əmin rəhmətliyin yolu ilə oxuyur. Ramiz oxumaqla yanaşı, kamança çalmağa da meyil göstərirdi. Atası oğlunun bu həvəsini nəzərə alıb, onu Ağdaş Musiqi Məktəbinin kamança sinifinə qoyur. Ramiz Hacıyevin o bir xanəndələrdən fərqi buydu ki, o demək musiqiçi idi. Musiqiçi olanda da, yəni xanəndəlik sənəti onun üçün asandır. Həm kaman çalırdı, həm kamançanı qəşəng çalırdı. Həm kamança çalırdı, həm oxuyurdu, həm qaballa xanında kimi çalıb oxuyurdu. Bunun özü də bir şərtdir. Bunun özü də bir sənətdir. Bəlkə biz indi burasını qoyaq orasına gedək, yəni Əbülfət Əliyevin qabal bir sənəti idi. Elə çalırdı, qabalı bir sənət. Ramiz hər tərəfli adam idi. 14 yaşında pionerlərin Ümumrespublika Mahnı Festivalının iştirakçısı kimi Mir Cəfər Bağırovun qarşısında çıxış edir. Sovet dövründə olimpiyadalar keçirirlərdi. Gəlirlərdi rayonlardan, belə kadrları axtarırlardı. Bu cümlədən Ramiz də Bakıda olimpiyadalarda çox iştirak edib. Onun orada diplomları, ondan sonra fərmanları çox olub. Tale onun 1954-cü ildə Ağdaşda istedadlar axtarmaq məqsədi ilə Azərbaycanın rayonlarını gəzən maestro Niyazi ilə görüşdürür. Maestro ona Mirzə Hüseyn Segahı oxutdurur. ...1955-ci ildə Ramiz Bakıya gəlir və Asaf Zeynallı adına Bakı Musiqi Məktəbinin muğam şöbəsinə daxil olur. Burada vaxtı ilə atasının müəllimi olan Seyid Şunskidən dərs alır. Seyidin tələbələri çox olub. Quli Əsgərov, Əlbaba Məmmədov, Sabir Mirzəyev. Yəni ki, yetişən tələbələrdən biri də bu olub. O dövrdə xanəndə kimi təsdiq almaq çox çətin idi. Çox çətin idi, çünki həm birincisi gerek sənətin olardı. O vaxtı xahişlə zadla döyürdü ki, xahiş edən bunu oxusun, kiməsə tapşırarsan. Ancaq sənət olmalıydı. İstəyir xanəndəlikdə, tarda, kamançada döyür özü yetişdirirdi. İstərsin, Ramiz müəllimdə yetişdi. Ramiz Asif Zeynalını qutaranda, oxuyanda orada, o təkcə xanəndiliyə girmişdi. Ona Niyazi o vaxtı, mən o biraz artıcılıq yoxdur, amma deyirəm ki, o Niyazi gəlib orada demişdi ki, sən hökmən gələrsən Bakıya və gəlib orada oxumuşdu. Amma o Asif Zeynalıya girəndə xanəndiliyə girmişdi. Orada onun kamança çalmağını da görüb, eyni zamanda kamança sinifinə də qəbulləmişdilər. Deməli, bu həmin 4 illik müddətdə iki sinifi qutarıb, həm xanəndiliyi, həm də kamança sinifini qutardı paralel. Çoban küləyə
Günlərin bir günü bilmirəm hansı məktəbə getmişdimsə gördüm Ramiz Hacıyev də oradadır. Bu ilə görüşdük. O mən bilmirdim axı o vaxt o kəmanc çalır. Mən onu xanəndə kimi tanıyırdım. Sən demə bu da cavan nəsildən çıxan kəmanc çalanları hamısını izləyir. Kəmanc çalandır axı. Mən bilmirəm də. İzləyir. Hələ bilmirəm müsabiqə idi ya nə idi yadımdan çıxıb o vaxt. Mən də çalacağam orada. Gəldi dedi ki bir dən kəmanc çala baxam. Mən də axı bilirəm bu xanəndədir də. Hala kəmançanı getirdi əlinə baxdım gördüm o nə gözəl çalır bu. Mən heç o vaxt hərənçən çala bilmirdim. Həqiqətən belənçin idi ya. Elə şirin barmaqları vardı onun. Qaldım mətə. Dedim ki, Ramiz müəllim, siz bəyəm kəmançı çala bilirsiniz. Dedim, mən onun məktəbimi tanımışam. Mən həmişə yəni kəmançı ifaçılarını sayanda mütləq Ramiz müəllim adını çəkirəm ki yəni o bizim görkəmli kəmança ifaçıları nə qədər var isə mütləq orada Ramiz müəllim adını çəkməliyəm. Çünki Ramiz müəllim gözəl kəmançı ifaçısı idi. Hətta o, başqalarından fərqli olaraq nə cür ki oxumağı özünə məxsus idi. Onun kəmança çalmağı da özünə məxsus idi. Çünki oxumaqla onu birləşdirmişdi. Çox şirin çalırdı. Hətta bir dəfə ifa eləyəndə mən körəldim. Birinci dəfə o deyəndə ki, mən kəmança çalım, sən də qulaq as, mən inana bilmədim. Ondan sonra dedi, yaxşı sən də çal, mən demiyor da bu. Ramiz müəllim, sizdən sonra dəymət çalmağa. Yəni o qədər şirin, gözəl, bal kimi çalırdı. Özü kəman çalanlara çox böyük onun bir rus müzəsi simpatiyası vardı. Yaxşı kəman çalan görən kimi ləzzət edir, hə? Kəman çalan yetişir. ...1959-cu ildə musiqi məktəbini fəxrlənmə diplomu ilə bitirən Ramiz Hacıyev eşidir ki, Azərbaycan Dövlət Filarmoniyasına müsabiqə elan edilir. Xan Şinski, Şövşət Ələkbərova, Qurban Primov, Hacı Məmmədov və başqa sənətkarların münsiflər heyətində əyləşdikləri müsabiqə olduqca gərgin keçir. Ölkənin hər yerindən iştirak edən ifaçılar arasında filarmoniyanın solisti adını Ramiz qazanır. Uzun illər o filarmoniyanın solisti oldu. Biz onun konsertlərinə gələrdik. Həmişə afişalarda onun adı böyük-böyük xanəndələrlə Mütəllim Mütəllimov. Sonra ki Zülfü Adgözəlov, Əlbaba Məmmədov, Arif Baba. Yəni o cərgədə
olan xanəndələrdəndir. Qadınlardan Fatma Mehrəliyeva, Şövkət Ələkbərova, Tükəzban İsmailova, Lübabə Muradova, Sara Qədimova. Yəni o onların əhatəsində olan bir adam idi. Onlar da bunu xanəndə kimi təsdiq etmişdilər ki, Ramiz mənim xanəndədir. O vaxt dövlət səviyyəsində konsertlər olurdu. Başqa yerlərdən gələn qonaqları qəbul edəndə həmişə onu çağırırdılar. Və qavalını götürüb gedirdi ora rahatca. Orada oxuyub gəlirdi. Elə bir olma tədbir olmazdı ki, onu çağırmasınlar. Gənc yaşlarından işinə, sənətinə çox ciddi yanaşan Ramiz, filarmoniyada konsertlərdə çıxış etməyi daha üstün tutar və toylardan imtina edərdi. Az konsert birliyi yarananda bir müddət orada işləyir. Daha sonra isə Mədəni Maarif Texnikumuna müəllim kimi dəvət edilir. Filarmoniya gələndən sonra Bakıda 30 ilə yaxın biz bir yerdə işləmişik. Az konsertlə, filarmoniyada Ramiz Əziyevlə. Ramizlə mən konsertlərdə çox olmuşam. Ramiz müəllimgilin evində mən Ramiz müəllimə qulaq asmışam. Ramiz müəllim mən çalırdım, oxuyardı. Hətta konservatoriyada da neçə dəfə olub ki, mən çalmışam, oxuyurdu. Sonra deyirdi ki, indi sən bax qoy bir mən çalım, görək sən oxuya bilərsən. Amma mən oxuya bilmirəm. İnandırım ki, Ramiz müəllim nə qədər gözəl oxuyurdusa, o qədər də gözəl kamança çalırdı. O oxumağındakı olan musiqi çalarlar ki, var idi, onun hamısını kamançaya cəlb eləmişdi. O çalarlar ki, onun oxumağında var idi, o kamançanı çalanda elə verirdin ki, elə oxuyur. Neçə il bir yerdə Mədəni Maarif Telekomunda çalışdıq. O kamança üzrə dərs verirdi, mən tar üzrə. Həm də axırıncı illərdə ömründən bir neçə il qalmış bir mən Arif Babayevə təşəkkür edirəm ki, sağ olsun ki, o Ramizi konservatoriya işə götürdü. O lazım idi. Mən Arif dedi ki, Ramiz mənim kimi adamlar lazımdır. Sənin eşqin məni götürdü dilayan necə yarın qoyur bülbüllər gülayan həsrət çəkdim səni sevdim könül verdim mən həsrət çəkdim səni sevdim könül verdim mən belə bir gözələm eşqimi təzələm şeirə qəzələyə könül verdim şeirə qəzələm belə bir gözələm eşqimi təzələm şeyre gazalaya çanır verdim şeyre gazalaya. Ramizin ifasında həmişə Qarabağ xanəndələrinə xas boğazlar hiss olunurdu. Məhz buna görə də onu Qarabağlı hesab edirdilər. Özü isə bunu tez-tez Şuşada olması ilə İsa bulağından su içməsi ilə əlaqələndirirdi. Şuşanın damları başdım ağlayan kırmızı kostal yaşıtım ağlayan derdinden ölmeye çok hücum ağlayan aydın buna karşı buna tek ölerem derdinden onu bilin danışmasam da balamları günü aydın buna karşı buna tek ölerem derdinden onu bilin danışmasam da balamları deyərdim ki, onun zabun səgahına qulaq asmaqdan doymuram. Mirzə Hüseyn səgahına qulaq asmaqdan doymuram. Hərdən görürsünüz bu muğam ifasılarının arasında söhbət olur ki, Şirvan məktəbi, Qarabağ məktəbi. Valla, bunlar boş şeylərdir. Bir də məktəb var, muğam məktəbi var.
Ramiz Hacıyevin səsində olan şirinlik, xırdalıq. Mən hərdən ona qulaq asanda bax belə donuram yerimdə ki, ilahi, bu səs doğrudan belə əsl Azərbaycan səsidir. Ondan evdə müəyyən vaxtlarda, həmişə ardışıl olmasa da, ondan gözəl oxumaqlar eşitmişəm. Təsəvvür edin ki, o oxumaqları, o ki, mən eşitmişəm evdə, o oxumaqlar əgər indi haradasa ya kasetdə mi, ya disklərdə mi olsaydı, bilmirəm nə cür olardı. O dərəcədə gözəl məlahətli səsi vardı. Gözəl, mən onu deməyim, bir musiqiçinə kimi demirəm, ümumiyyətlə deyirəm ki, təsirli səsi vardı, məlahətli səsi var idi. Bu gün elə xoşbaxtam ki, sanki qanadlı quşam, elə bil ki, anadan indicə doğulmuşam, elə bil ki, anadan indicə doğulmuşam. Bu gün mən bilmirəm ki, nədir qüsənədir qəm. Mən bilmirəm ki, nə deyir qüssənədir qəm. Ah, əziz dost, bugün səninlə görüşmüşəm. Ah, əziz dost, bugün səninlə görüşmüşəm. Çiçək mahnısı Ramizi daha çox tanıtdırır və uğur gətirir. Əbəs deyil ki, dostları bəzən onu Ay Çiçək deyə çağırırdı. Mahnının əmələ gəlməyi Ay Çiçək, inanırsınız ki, bütün məktəb onu oxuyurdu. Bu vaxt icazə vermirdi də belə mahnıları şagirdlər oxusun, icazə vermirdilər. Amma oxuyan oxuyurdu, çünki o vaxt partiya haqqında mahnı, sonra Lenin haqqında belə-belə mahnılar gedirdi. İldirim sürəti ilə o mahnı dəbə düşdü. Yəni ki, bilindi ki, Ramiz Hacıyev kimi bir xanəndə var. Bir gün Ramizə radiodan zəng edib, Barat Şakinska və Nəcibə Məlikovanın iştirak etdiyi bir verilişdə yeni bir mahnı oxumasını istəyirlər. Bir çiçəklə yaz olmaz deyənlərə, bir çiçəklə də yazın gəlişini duyduran Ramizin ifası radio işçiləri tərəfindən fondda saxlanılır. Yaxşı xanəndə üçün tələblər çox yüksəkdir. Xalq öz sənətkarını ləyaqətli, savadlı görmək istəyir. Gərək bu sənəti seçənlərin yaxşı səsi səhnə görkəmi ola. Hər zaman olduğu kimi istedadlı oxuyanlar az deyil. Sadəcə olaraq, indi yaxşılar pislərə qarışıb deyən Ramiz Hacıyev Allahın ona bəxş etdiyi səsini istidən, soyuqdan qoruyardı. O dövrdə ona görə sənətkarlar yaxşı yetişirdi ki, elin diqqəti sənətkarda məsuliyyət yaradırdı. Ramiz müəllim bildiyi qəzəlləri dürüst oxuyurdu. Yəni onda səhv yox idi. Sözü bu sözün yerinə başqa söz işlətməzdi. Ramiz Hacıyev ağzından çıxan sözə diqqət qoyan adam idi. Bişirib çardırdı sözü ağzından. Samballı adam idi. Ləngarlı adam idi. Sənəti də, özü də. 2-3 ilin söhbətidir. Artıq o dünyasını dəyişəndən sonra radioda bir verilişə qulaq asırdım. Bak, mən gedirdim, yol gedirdim. Hətta maşını saxladım. Dedim, qoy buna rahat qulaq asım. Qaçaq nəvi mahnısı haqqında danışırdılar radioda. Və bir neçə xanəndənin, xanəmidən tutmuş, ta ki indiki cavanlara qədər kimlər onu oxuyub, az-az verirdi və ifaların ki, tapın görək bunları kim oxuyub da. Təbii ki, mən bir neçəsini tanıdım, o cavanlardan başqa. Bir əvvəlcə bir
ritim gelir, ansambl ritim saxlayır, orada bir xırdalıq edir, fermata uzadır səsi. Bax, inandırım ki, yani mən nə olub onu danışıram. Mənim tüklərim kəlləmə çıxdı ki, Allah, bu kimdir görəsən, bunu kim oxuyub? Amma hiss edirəm ki, haradasa bir 40 ilin yazısıdır bu, bəlkə 35-40 ilin net yazısıdır. Dedim, özüm-özümə dedim ki, mən şəxsən bir dinləyici kimi, heç Möhlət Müslümov kimi yox, heç bir mütəxəssis kimi yox, dinləyici kimi birinci yeri bu səsə verərdim. İndi gözləyirəm axırın verilişini ki, disimlər adım, dedi ki, Ramiz Hacıyev. Dedim ki, ilahi sən, gör bir səsə bax. Amma bir dənə his keçdi ürəyimdən ki, o rəhmətlik öz haqqını tapa bilmədi. Qozan səni sərson qadabalara Qozan səni sərson qadabalara And içərəm səni məxmər çoylar Amay qozan çoylara Öz ifanızda daha çox hansı muğamı dinləmək istərdiniz soruşduqda O hər zaman deyərdi Bütün muğamlarımızı ifa etmişəm və hamısı da mənim üçün doğmadır. Amma Səgah daha çox ürəyimə yatır. Bu muğamda ruha yaxınlıq daha güclüdür. Ona görə də sözlərini başa düşməsələr də, dünyanın hər yerində Səgahı heyranlıqla dinləyib ona möcüzə kimi baxırlar. Mən bu qədərdə vəfasız da deyildim, bilirəm mən. Zəmnimcə sən bu işə təhrik edən oldu yaralama, yaralama O dostlarına qarşı sədaqətli və səxavətli idi. Özü də hər insana dost deməzdi. Səliqəli adam idi. Qiyimində, özünə baxandı. O bilirdi ki, kimi ilə hər adam oturub durmazdı. Onun oturduğu adamlar var idi. Əbülfətlə oturub durardılar. Böyük xanımda idi Əbülfət Əliyev. Qulu ilə yol oturub durardılar, qul əsgər olunan. Sonra Mütəllim Mütəllimovla, düz o həyatdan tez getdi, o Yağub Məmmədovla. Allah rəhmət eləsin dünyaların dəyişi Məmmədağa Muradov, Allah yer Cavanşırov, xanəmin qardaşı. Onlar bizdən ailəvi yaxın idilər. Xüsusilə Allah yer müəllim, bizə ailəvi çox gəlirdilər, gedirdilər. Dəfələrlə Hacı Məmmədov dünyasını dəyişib, Allah rəhmət eləsin onlara da. Əziz dostum mənəm, küyüncdü incidi, ayrılıb yat kimi çıyın. Evimdən əziz dostum məndən küyüncdü incidi ayrılıb yat kimi çıyıxdı evimdən gəldiyi yolları unut basıb indi gəldiyi yolları unut basıb indi o gedib qalmışam həsrətində mən o gedib qalmışam hər həsrətində mən necə nəğmə qonşum necə dilənim dost gedib özümə gələ bilmirəm necə nəğmə qonşum necə dilənim
Sənətkar tez-tez Tehrana toylara dəvət edilirdi. Bəzən ona görə orada toyları növbəyə düzərdilər ki, gərək bizim xeyir işimizdə Ramiz Hacıyev oxusun. Bir dəfə biz İrana getmişdik, bizi qonaq çağırmışlar. O İranda bir həkim vardı, onu həddinə çox istəyirmiş. Biz ora qonaq gedəndə orada o bir lenti çıxartdı, lenti göstərdi ki, bu çağırgaxdır, bu sənindir. Təəccüb qaldı, Ramiz özü qaldı ki, məndə o çağırgax yoxdur. Amma o özü Mehdi doktor idi, adı da gözəl həkim idi. O kaseti ona verdi ki, məndən sənə yadigar. Çağırgax heç halbuki özündə yox idi. Axır vaxtda İrana gedirdi, dəvət edirdilər ona. 2 ay orada qalırdı. O elə biləm ki, indi yenə İrandadır, haradasa gələcək. Biz İranda səfərdə olanda, inanırsınız ki, hər evdə o Azərbaycan Ramiz müəllim Mirzə Söyü ilə Zabu Seyyah. Bir də Ramiz Mustafa'nın anam yadıma düşdü. Çox gözəl oxuyub onu. Bir dəfə söhbət edirdik. Deyir mənə ki, Təbrizdə oturdum bir taksiya. Taksi şoförü deyib bilmədi mən Ramiz Hacıyevin. Gördüm mən kasetimi qoydu ki, qulaq asır ona. Deyir, düşəndə də deyir, heç demədim. Düşəndə deyir, mənə sual verdi ki, sən bu xoşuva gəldi, tanıdın bu. Siz öz Azərbaycanımızın, o tay Azərbaycanın xanəndəsi Ramiz Hacıyevdir. Deyir, mən məcbur oldum, düşəndə deyirəm ona ki, elə Ramiz Hacıyev mən özümə. O kişi deyir, məni buraxmadı, apardı deyir, evində düz bir ay saxladı ki, ay kişi, mən sənin bu kasetinlə böyümüşəm, mən saçımı sənin bu kasetinlə ağarmışam. Deyirəm, ay Ramiz mənim, bunu sən əvvəldən deyərdin ona, deyir, yox, niyə deyməyə ona? Mən utanırdım ona deməyə ki, Ramiz Hacıyev mənə. İlk sonu dərbari bir xanəndəyə məşhur Azərbaycan, Ramiz Hacıyev təhlili şübə. Naz yarayım qara gözüyəyin, naz yarayım qara gözüyəyin, heyran heyran baxar özüyəyin, heyran heyran baxar özüyəyin, şəfəq çalar yana ayaqları, yandıran bayrağı düzüyün, şəfəq çalar yana ayaqları, yandıran bayrağı düzüyün, yaz ocağın dağlarda gəzəyin. Yaz olca qıyın dağlarda gəzəyən, qızıl güldəyən gör nələr bəzəyən, qızıl güldəyən gör nələr bəzəyən, çiçəklər bəzənmiş telində, yax nə incəlik var belində, çiçəklər bəzənmiş telində, yax nə incəlik var belində. Həm yerləri Ramiz Hacıyevin əməyini layiqincə qiymətləndiriblər. 2004-cü ildə Ağdaş rayonunda El xanəndəsinin səhnə fəaliyyətinin 45 illiyinə həsr olunan yaradıcılıq gecəsi böyük təntənə ilə keçirilmişdi. Mən də fəxr edirəm ki, sən Ramiz müəllimin böyük başa çatdığı bir eldə, Ağdaş torpağında, o həmən musiqi məktəbində mən də təhsil almışam, bu torpaqdan biz çıxmışıq. Yəni, şərəf duyuram ki, bugünkü gündə Ramiz müəllim haqqında söz demək mənim də qismət oldu. Hər insanın həyatında tək-tək əlamətlər günlər olur. Mənim də həyatımda əlamətlər bir gündür. Mənim bu görüşüm Respublika bünyasında keçirilsəydi, bəlkə də bu cür keçməzdim. Mən inandırırsınız belə keçməzdim. Mənim də bugün sizlə görüşüm bugünə təsadüf elədiyi üçün özümü çox xoşbaxt hiss edirəm.
10 yaşında olarkən balaca Ramiz ana qayğısından, nəvazişindən məhrum olur. Anasının vaxtsız vəfatı onu çox kədərləndirir. Ona görə də Ramiz Mustafayevin "Anam yadıma düşdü" mahnısını ifa edəndə səsində bir niskilli hiss olunur. Düşməyə gördüm də yandıyam, alıyıştım o da yandıyam. Düşməyə gördüm də yandıyam, alıyıştım o da yandıyam. Mənim ürəyim əsdi, anam yadıma düşdü. Ben uyuyum şerde yasteye deste, kızıyor gül yarpak üstte. Bu uşaqlığı da benim gözümün qabağımda olubdu. Ve onun anası rəhmətə getdi. La bu uşaq ikən Ramiz balacaydı. Onun için həmişə atası danışanda ağlayırdı ki, abi bu uşağın bax taleyi nə tər olsa, anası rəhmətə getdi bu uşaq işən. Mən sonra Ramizin sənətində oxumağında o yangını hiss eləyirdim. O ana yangısını, ana həsrətini hiss eləyirdim ki, bunun oxumağında. Mənim atam qardaşımla nəfəs alırdı. Nəfəs, inanın Allah, bax bunu deyəcəm. Anam, bax loru dilində, anam gamışları sağardı. Qaymağı yığardı ki, Ramizə verəcəm. Birimizə vermirdi. Yediyin də tikəsini ona verirdi. Bax, tikəsini ona yedirdirlər. O 8 uşağın içində biz yemədiyimizi ayırıb ona yedirdiflər. Onun səsi qalmalıdır. O oxuyur. Ramiz mənim üçün həyatda ən sevdiyi insan onun atası idi. Bəlkə də bu ondan irəli gəlir ki, o kiçik yaşlarında anasını itirmişdi. Bütün ürəyində olan məhəbbətini atasına, həm ana kimi, həm ata kimi, həm müəllim kimi, həm dost kimi, həm qardaş kimi, ata onun qəlbində mühüm bir yer tutmuş insan idi. Heç bir vaxt o atasının sözünü yerə salmazdı. Atası nə desə, ona baş üstə deyərdi, ona əməl eləyərdi. Yalnız bir dəfə, mən bildiyim bir dəfə onun sözünü yerə salıb, o da ali həyata quranda. Atası görünür, nəsə başqa planları varmış, başqa qızla oğlunu evləndirmək istəyir. Ancaq Ramiz müəllim öz istədiyinlə dönmədi, öz seçdiyi qızla da evləndi. Yeganə haldır, mən bildim ki, atasının sözünü Ramiz müəllim yerə salıbdır. Bizim universitetin qabağı ona gəldiyini görürdüm. Gəlirdi, uzaqdan uzağa baxırdı. Hamı bilirdi da ki, burada nəsə var. İnanırsınız, düz 5 il elə bu cürə uzaqdan uzağa gəlmiş şahidə ilə bu hisslər olubdu. Mən də hiss edirdim. Məndə də müsbət hisslər var idi ona qarşı. Ancaq bayaq dediyim kimi, onda elə deyildi. Danışmaq mümkün deyil. 5-ci kursu qutarandan sonra ailələr bizə gəldilər. Bizdə nişan mərasimi oldu. 60-cı ildə biz qonşuya toya getdik. Getdim, gördüm ki, toyu aparan elə Ramizin özüdür. Mən də bilirəm axı, Ramiz mənə qarşı bir gənə deyil. Toyda elə oldu ki, məni oynamağa dəvət elədilər. Mən də girdim mərsə oynamağa. Oynadığım yerdə Ramiz oxudu, mahnı oxudu. Mahnını saxlayıb birdən muğamat oxudu. Mən də əllərim göydə belə oynadığım yerdə. İndi qalmışam belə, həm oynayıram, qalmışam belə fikirləşə bilirəm. Mən çıxım, yoxsa çıxmayım. Çıxsam
cemaat deyicek, görürsün niye çıxdı. Çıxmazsam o sevinecek ki, mən çıxmadım. Bak, belə bir vəziyyətdə əlim elə bilə yarı-yarım çıx, toydan çıxmışam. O mənim heç yadımdan çıxmır. Sonra mənə o dedi ki, sən elə deyir, oynadın, çıxmadın. Bildim ki, sən məndən xoşun gəlir, ona görə çıxmadım. Onu mənə dedi, heç yadımdan çıxmır söhbət. Azərbaycanda bir 10 gözəl ata varsa, ondan ən birincisi mənim atamdır. Ən xeyirxah, ən qayğı kiş. Yəni, adi istəklə istəmirdi evladını, məni. Mənə bir şey, mənə nəsə olanda, məndən ötürü normal qaçmırdı, dəli kimi qaçırdı ki, ay amanda birdən mənə nəsə olar. Yəni, dəlicəsini istəyib məni. Çox darıxıram ondan ötürü. Ondan ötürü bu dəqiqədə istəyərdim ki, yanımda olsun. İki nəvəmiz vardı. Balacası o dünyasını dəyişəndə yaş yarımdaydı, körpə idi. O uşaqlardan ötürü neyinirdi o? Bilirsiniz, elə belə deyildi. Məsələ, mən adamlar görürəm ki, etinasız. O, anası gidizdirirdi onu, üstəlik uşağı özü də gidizdirmək istəyirdi. Bu cürə bu məhəbbət göstərirdi. Kiçik oğlumun adını atamın adı ilə qoydum. İndi hər dəfə onu çağıranda atam, atam deyirəm ona. İndi də onun səsini eşidəndə mən özümü saxlaya bilmirəm. Elə bilirəm ki, yanımdadır. Onun səsinə nəvələri də qulaq asır. Kompüterdə, telefonunda babalarının mahnılarıdır. Özdə uşaqlar da onu xoşlayır və qulaq asırlar sevə-sevə. Və qulaq astırırlar da hamıya. Mən laf uşaq olanda yadımdaydı ki, babam bizə gəlirdi. Yorğun divanda otururdu, pəncərini çıxardıb bir yerdən asırdı. Mən onun pəncərində olan nələr, pəncərinin dibində nələr varsa yerə tökürüb, ondan izahatını soruşurdum. Bu nədir, bu nədir? Bu gün ilə xoşbaxtam ki, sanki uçacağam mən. Bu gün ilə xoşbaxtam ki, sanki uçacağam mən. Elə bil ki, ilk dəfə oğurmuş uşağam mən. Elə bil ki, ilk dəfə oğurmuş uşağam mən. Kiçik oğlum 6 ayında elə onun adaşı xəstələnmişdi və əməliyyatda idi. Biz çox həyəcan keçirirdik. Ancaq atam o dərəcədə həyəcan keçirirdi ki, ondan ötürü dərman lazım idisə onun üçün qaça-qaça gedirdi. Və mən uşaqdan çox atamın dərdini çəkirdim ki, ay amanda ona bir şey olar. Elə vaxtlar olubmu ki, sənətə gəlməkdən peşmansızlıq duyasız deyə soruşduqda, mən xalqımdan öz qiymətimi vaxtında almışam. Şadam ki, Allahın mənə bəxş etdiyi hissəsi hədər yerə sərf etməmişəm. Onunla xalqımın xidmətində dayanmışam. Xanəndəli sənətində mənim aşıq tanımağımla bağlıdır. Buna görə mən birinci növbədə ailəmcə minnətdaram, atama minnətdaram, onun ruhunun qarşısında baş əyirəm, buna rəhmət diləyirəm. Təəssüf ki, ömrünü gilə-gilə əritdiyi sənəti xalq musiqisi və muğamlarımızın təbliğində çəkdiyi zəhməti layiqincə qiymətləndirilmədi. Yetişdirdiyi tələbələrinin aldıqları fəxri adlardan ustad sənətkar özü məhrum oldu. Ramizin çox şux xasiyyəti vardı, çox güləriz idi. Xarakterca onda bir qəribə əhvar oxuyan, onun qəribə gülüşü, qəribə məclis aparmağı, adamlarla münasibəti. Çox qonaq sevən idi. Ramizin bir gözəl xüsusiyyədə ondan ibarət idi ki, ailəsini çox istəyirdi. Mən bilmirəm valla, o cürə ata istəyən, o cürə ata istəyən oğul, kişi mən az rast gəlirəm. O dərəcədə bu ata sevən, bacı qardaşlarından ötürü hər şeylə əlindən nə gəlirsə onlar üçün eləməyə hazır idi. Cəsarət adamlarına məxsus bir xəsiyyəti var idi. Bağmaz adam idi, lətifələr danışmağı xoşlayardı. Həm də biz qonşuyuz. Qonşuyduk. Ramiz müəllim bizim evə gələndə batış uşaqlar yığışar stolun başına ki, dayı gəlibdi, bizə maraqlı əhvalatlar danışacaqdı, gözəl söhbətlər eləyəcək, söhbətçiliydi, musiqiçiləri, xanəndələrin həyatından maraqlı episodlar danışardı.
çox qohuma, əqrəbəyə, qardaşa çox mehriban bir insan idi. Hər şeyi tez başa düşən, hiss eləyən, duyan. O həssaslıqla görürsən ki, sənətdə özünü göstərir və insanın həyatına, sağlamlığına təsir eləyir. ...68 yaşında Ramiz dünyasını değişti. Ama inanın ki onun... ...dünyasını değişmeli vaxtı değildi. Çok sevinirim. Hep ki tez getdi aramızdan. Ramiz yaşamalı adamıydı. Lazımlı xanəndəydi. Duzlu, məzəli. Bəli, ömrü boyu xalqın xidmətində duran sənətkar... ...özü bu fani dünyanı tərk etsə də... Məhəbbəti, sevgisi xalqın qəlbinə köçdü. Muğamlarımızın ömrü qədər də Ramiz Hacıyev yaşayacaq. Mən babamın adını daşıdığıma görə fəxr edirəm və onun adını hər yerdə uca tutacağım. Bunun üçün də mən yaxşı oxumalı və hər yerdə nümunəvi olmalıyam.